Bugün Spaga'nın bizim stüdyomuzda olması elə belə deyil. Ümumdünya Spaga günüdür. Bütün dünyada, xüsusilə olaraq Spagaların günü maraqlıdır bu Spaga günü təbii ki. Bununla bağlı bizim maraqlı bir qonağımız var. Bəli, bizim qonağımız çox gəncdir. 17 yaşlı heyvan sevərdir. Adı isə Cəlal Nəzərov. Cəlal, sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir. Cəlal, bu Spagalar sizin bu aşağıdadırlar, yoxsa getdilər? Ha, buradadırlar. Neyirlər, söhbət edirlər aralarında deyəsən. Niyə məhz tıspağa Cəlal? Ümumiyyətlə, necə oldu sevginiz, kontaktınız yarandı bu tıspağalarla? Danışın da öz tıspağa sevdası hekayənizi. Uşaq vaxtında heyvanlara marağım olub, ən əsasda tıspağalara. Haa, nə gözəl. Yəni, saxlamışam, o artdıqca mənə daha da marağım artıb. Yəni, yetişdirmişəm, çox artmışam. Cəlal, neçinci ildən, neçə yaşınızdan? İndi 17 yaşınız var. Uşaq vaxtından da, yəni, birinci sinifə gedəndən, birinci sinifə gedəndən həyatda olandan. Bir 10 il var. Yaxşı, tıspağaların özəlliyi nədir? Nədir, məsələn, sizin xoşunuza gələn nədir tıspağalar? Yəni, bunun kimsə əgər həyətində saxlayırsa və yaxud saxlamaq istəyirsə, zəhmət olmasa özəllikləri barədə bizə danışardır. Belə özəlliklərini desək, yəni çox da ziyan verici bir heyvan deyil, yəni çox sakit heyvandır. Yəni o, bəzi heyvanlar var ki, məsələn, insanlar deyir ki, düşər-düşməzi var, göyərçindir və s. balıqda, amma bunlar da elə şey yoxdur, yəni. Yəni bunlar... Yəni tıspağanın düşər-düşməzi olmur. Yox. Hamıya düşür. Yəni, o mənada... Sakit adı, sakit canlıdır. Amma yəni, öz şəraitdə, öz mühitlərində qalırlar, yəni, necə deyim? Elə olub ki, həyətiyyən sahədə hansısa bir ziyan vurmuş olub və yaxud da ki, nə bilim, tıspağa bir də görsək, itə, pişiyə, əsəbəşirədir insanlar. Dişliyir kimi də. Olub ki, tıspağanın üstündə qışqırmışsınız. Yəkə oğlansa, bu nədə, ne yiyirsən belə? Güllərdən ancaq lalə gülü sevirlər, başqa heç bir gülə deyimlər. Ona görə sizin həyətiyyən sahədə lalə gülü yoxdur güman ki, yoxsa var? Hamısını yiyirlər, tıspağalar. Hamısını yiyirlər. Cəlal, bəs ümumiyyətlə deyirlər ki, o heyvan sevənlər mənə yəqin ki anlayar. Kim heyvan saxlayırsa, onların sanki heyvanların dilini anlamağa başlayırlar, dilini başa düşürür. Bəs siz necə? Onların nə istədiyini dərhal anlaya bilirsiniz mi? Hansısa bir kontakt yarada bilmişsinizlə aramızda? Olur, niyə olmur? Yəni, mən artıq görəm ki, məsələn, o payız aylarında o qış yuxusuna gedir, april aylarında artıq oyanmalıdır o qış yuxusuna, amma təxmini biləmiş necə idi, bunlar harada gedir, yatırlar qış yuxusuna. Yəni, april aylarında özü oyanmasa, artıq sən oyatmalısan, məcburdur. Çünki, yəni, ona ziyan ola bilər də. Necə oyadırsınız? Çünki çəkisinin 10%-ni itirir, yəni, o qış yuxusuna. Arıqlayır elə qış yuxusuna gələndə. Oyadır, üstündə çıxardırsınız qabığından sonra. Bastırır, elə bir çay daşı kimi qalır üstündə. Sadə çıxardırsınız, 5-6 dəqiqə sonra oyanır da, yəni. Ona görə də belə deyim. Yəni, qəfildən üstünə su atmaq və yaxud suya atmaq, yəni bu düzgün deyil. Yox, düzgün deyil. Əgər tıspağaların, tıspağalardan anlayışınız var, güman ki, neçə ildir saxlayışınız var, bu tıspağanın vərəqi fırladıram ki, belə getsin o tərəfə, yəni də bax, üzü bəri gəl, bu niyə gəl, nə istəyir? Nədir, niyyət nədir, bana düşəməm. İnanırsız bayaqda qalmışam, bu belə fırladıram. Bu tıspağa tezdən fırlanır, gəlir üstünə. Səndən kontakt qurmaq istəyir, də ağa. Salamlaşmaq istəyir, salam beləyikim. Başqa hansı canlıları saxlayırsınız həyat yeni sayənizdə? Göyərçin. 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 Sonra? İt də saxlayıram. İt, pişik, pişik də var ya? Pişik yox. Niyə pişik yox? Mən yəni alınmır, çünki pişik. Tutmur, pişiklə tutmur, kontaktınız tutmur. Maraqlı da tıspağalar daha çox nə yiyirlər və kim ki tıspağa saxlamaq istəyir, nə tövsiyə edərdiniz? Bildiyimizə görə hətta maraqlı bir hekayə var. Bir yanmış tıspağa tapmasınız. Aa, nə maraqlı danışaq? İstəyərdik ki, o barədə danışasınız. Yəni, tıspağa zəncir otudur, ən sevdiyi otlardan biri. Bayaq dediyim kimi, lalə gülüdür, dağ keşnikçidir, gicitcandır, kahıdır, kələmdir. Aha, şəkilini görürük ortada, üç tıspağadan ortada dayanan üstü yan. Bunları sevilir. Amma ev şəraitində saxladığımız zaman heç bir süt məhsulu vermək olmazlar. Dərhal zəhərlənmə verə bilər onlara. Evdə saxlasanız? Evdə saxlayanda, yəni, məsələn, yemək vermək istəyirsiniz. Amma, yəni, qətiyyən olmaz da süd məhsullarına ait nəsə vermək. Onlar ancaq otla qıdalanırlar, yoxsa cücülərlə də? Yox, ilbizləri yeməyə sevirlər, ilbiz də yiyirlər. Yəni, elə insanlar da var ki, bizim yaxımız var, yəni, ev şəraitində saxlayıb, biz, yəni, görmüşük. Həftədə bir dəfə balıq sümüyü də verir, yiyirlər, ət də verir, yiyirlər. Yəni, həftədə bir dəfə alır. Sanki delikates kimi verirlər, də? Hədə, yəni, vitamin kimi. Bayram olur. Bayram olsun. Yaxşı, bir dənə
zəhmət olmasa deyəcək, bu necə oldu bu beli yanmış tısbağanı tapdınız, haradan tapdınız, necə olub ümumiyyətlə yanıb, bu barədə biraz məlumat verərsiniz. Yəni o böyük ehtimal bizim yolun üstündə ot tayalar var da, kəndi yeridir biraz, buzovla bağlar. Orada kimsə ot tutadı yanlarında, bir ki, inanmıram kimsə bilərək yandır onu, belə də o yanan heyvan deyil olsun, qabığından hiss eləmir o heçsinə. Yəni o üst qabığı yanmışdı. Keçən payız yuxusuna gedmədən qabaq bir şey dəyişilib qabığı. Yenə də bu ildə dəyişiləcək, bir də gələn dəyişiləcək. Ondan sonra onun qabığı bir də ölənə qədər dəyişən deyildi. Amma çox yaşı var o tısbağın. Çox yaşı var. Onun qını da yanıb, yoxsa? Yox, əllərinə zadı neçə olur, bir dənə qabığın üstündə. Bir dənə qını yanıb da, yəni evi. Cəlal, bax, mən əminəm bizi izləyən heyvan sevərlər, əgər kim tısbağa saxlamırsa, baxdılar və onlara ideya gəldi ki, niyə də tısbağa saxlamayaq? Baxın, ağanın yanına niyəsə ağaya doğru gedir, elə kontakt qurmaq istəyir. Sizin tısbağa saxlamaq istəyən insanlara tövsiyəniz nədir? Ev şəraitində deyək ki, saxlasalar, hansı narahatçılıqlarla üzləşə bilərlər? Narahatçılıq, yalnız biraz yeri tikləndirə bilərlər. Bir tək, yəni, başqa inanmıram hansısa bir narahatçılıq olsun, amma onlar çox da balaca yerdə yoxdur. Biraz geniş yerdə saxlamaq lazımdır ki, onlar da rahat gəlsinlər. Digər canlılarla kontakt necə, məsələn, biz göyərçin saxlayırsınız, it saxlayırsınız? İtdən biraz yola getmirlər, yəni it bunları olsa etsin eləyə bilmir. Gizlənirlər o dəqiqə öz evlərində. İtin uzağı dişi qırırlardı, yəni it bunu etsin eləyəmir. Amma ki, yəni... Onların dişləməyi var kimisə? Bunları dişləyə bilərlər, barmağızı versə dişləyə, bəlkə dişləyirlər. Sən sunamaq sən? Yox, çox sağ ol, ürəyin istəyirsə buyur, oradadır. Sən balacın xırdalarla məşğul olsa xırdalarla. Çox sağ ol, heç çəkmə ağa, gör necə mənə düşünən əmkarım vardır nə qarası. Təşəkkürlər Cəlal. Cəlal, bizə maraqlıdır ki, özünüzə hansı canlıya bəyəndirirsiniz Cəlal. Tısbağaya. Tısbağaya. Tısbağa sevən adam başqa nə deyə bilərdi? O, yəni, gücün, uzun ömürü rəmsətdə. Aha. Ona görə, yəni, tısbağa da. Yəni, ona bənzədib özünüzü belə çox sakit aparmıyor da, yəni, yavaş-yavaş gedirsiniz filan. Yəni, əslində, yavaş da gedmirlər. Sürətlər var, deyirsiniz. Sürətlər var, yəni, öz əhatələrində çox sürətli gedirlər. Yəni, lazım onda bacarırlar. Lazım onda tez. O, müəllimələr olur, deyək, başı var, oxumur. Məsələsi, həmin bu məsələyə. Cəlal, təşəkkürlər. Təki, siz də belə heyvanları sevin. Nə gözəl ki, səhər tezdən heyvanları sevməyi təlqin elədiyə əziz tamaşaçılarımıza. Nəzərinizə bir daha çatdıraq ki, bugünkü qonağımız 17 yaşlı heyvan sevər Cəlal Nəzərov idi.